İskəndər quş dili öyrənir. Azərbaycan xalq nağılı. Bir gün İskəndər səhər tezdən Reyhan bağına çıxmışdı. Bu bağın tən ortasında böyük bir hovuz vardı. İskəndər dünyada olan bütün balıqlardan tutub bura salmışdı. O hər səhər tezdən gəlib bu balıqlara tamaşa eləyərdi. Yenə də qaydası üzrə İskəndər həmin hovuzun kənarında oturmuşdu. Çay içə-içə balıqlara tamaşa eləyirdi. Gördü ki, birdən günəşin üzü qara buludlarla örtüldü. İskəndər qorxu içərisində başını yuxarı qaldırıb, bunların qara qarğı olduğunu gördü. Qarğalar öz dillərində danışmağa başladılar. Sonra çıxıb getdilər. 5 gün, 10 gün, hər gün səhər tezdən qarğalar gəlirdilər. İskəndərin oturduğu yerdə çığır bağır salıb gedirdilər. Bir neçə gün İskəndər bu sirri gizli saxladı. Axırda təngə gəldi. Vəzirini çağırıb dedi. Vəzir, neçə gündür hər səhər tezdən qarğalar bulud kimi günəşin üzünü tuturlar. Çığır bağır salıb gedirlər. Mənə elə bir adam tapmalısan ki, bu quşların dilini bilsin. Get, sənə 40 gün vaxt verirəm. Vəzir baş üstə deyib, öz otağına çəkildi. Gecə gündüz bu xüsusda düşünməyə başladı. Axırda bir gün öz-özünə dedi. Ölmək ölməkdir, xırıldamaq nə deməkdir? Padişah əmr edir, çıx şəhərləri gəz. Ya elə bir adam taparsan, ya da elə dərələrdə ölüb gedərsən. Vəzir hazırlaşdı. Arvad uşağı ilə halallaşıb yola düşdü. Çox getdi, az dayandı. Az getdi, çox dayandı. Neçə-neçə şəhərləri gəzdi. Bir şey tapmadı. Amma geri qayıtmaq da istəmirdi. Axşam vaxtı idi. Özünü verib bir tacirin dükanının qabağında dayandı. Tacir dükanı bağladı. Evə gedəndə vəzir ona dedi. Allah qonağıyam. Məni qonaq saxlayarsanmı? Tacir dedi. Allaha da qurban olum, qonağına da. Buyur gedək. Tacir vəziri evinə apardı. Yeyib içdilər. Onlar söhbət etməkdə olsunlar, sənə deyim tacirin qızından. Bu tacirin ağıllı və keçmişdən, gələcəkdən xəbər verən bir qızı vardı. Tacir bu qızını iki gözündən artıq istəyirdi. Onun üçün xüsusi ev ayırmışdı. Qulluğunda neçə-neçə qaravaşlar dayanmışdı. Tacirin evinə hər nə cür qonaq gəlsəydi, gərək bu qız da İsmət pərdəsinin dalında oturub danışığına qulaq asıydı. Vəzir də özünü dərvişəm deyə tanıtdırmışdı. Qız vəziri görən kimi tanıdı. Bildi ki, İskəndər bunu diri-diri ölümə göndərib. Vəzirə yazığı gəldi. Atasını çağırıb dedi. Ata, bu qonaq dərviş deyil. Bu, böyük İskəndərin ağıllı vəziridir. İskəndər onu quş dili bilən adam üçün göndərib. İzin ver, mən onunla danışacağım. Tacir razı oldu. Qız pərdənin dalından dedi. Ey qonaq, sənin kim olduğun mənə lazım deyil. Ancaq nə üçün gəzdiyini bilirəm. Əgər bu sirri gizlin saxlasan, sənin axtardığın adamı tapıb sənə verəcəm. Vəzir sevindi, and içdi, üzünü torpağa sürtdü. Qız dedi, indi sənə inandım. Ey İskəndərin ağıllı vəziri, burdan gün çıxana tərəf gedərsən. Düz 3 gün, 3 gecəlik yoldu. Orada qabağına bir köma çıxacaq. O komada bir qoca kişi olur. O bütün heyvanların dilini bilir. Sənə etsə-etsə o kömək eləyər. Vəzir çox sevindi, gecəni yatdı. Səhər tezdən tacir ilə xudafisləşib yola düşdü. Az getdi, üz getdi. Dərə təpə düz getdi. Sonra gəlib həmin komaya çatdı. Gördü ki, komanın qapısı açıqdı. İçəri girdi. Gözünə evin yuxarı başında bir axsaqqal qoca dəydi. Vəzir sevinib dedi. Mənimkini Allah yetirdi. Qocaya salam verdi. Qoca kişi vəzirin salamını aldı. Ona yer göstərdi. Hər ikisi şirin söhbət elədi. Sonra qoca kişi vəzirə dedi. Bilirəm, İskəndər səni nə üçün göndərib? Vəzir qocadakı ağla heyran olub dedi. Ey dünya görmüş qoca, dünyanı qarış-qarış gəzən İskəndərin yanına getməyə hazırlaş. Qoca dedi. Mən hazıram. Qoca hazırlaşdı. Vəzir istədi ki, qocanı ata mindirə. Qoca dedi. Vəzir get, qorxma. Sən ora çatan gününün sabahı özüm ora yetirərəm. Qoca kişi vəziri yola saldı. Yenə oturub öz işi ilə məşğul oldu. Vəzir üçüncü gün vətəninə çatdı. Qoca da Simurq quşunun qanadları arasına minib özünü vəzirə yetirdi. Vəzir qocanı görən kimi sevindi. Hər ikisi İskəndərin hüzuruna gəldilər. İskəndər taxtında oturmuşdu. Gördü ki, vəzir bir nəfər qoca ilə gəlir. İskəndər gülər üzlə vəzirə dedi. Vəzir, necə gəldin? Vəzir dedi. Yaxşı gəlmişəm, qibli aləm. İskəndər üzünü qocaya tutub dedi. Qoca, mən istəyirəm, yer üzündə bütün heyvanatın dilini öyrənəm. Sən məni öyrətməyə bacararsanmı? Qoca dedi. İskəndər, bunu öyrətməyə gəlmişəm. Amma bu sir bütün dünyaya yayılacaq. Deyəcəklər ki, böyük İskəndər bir abidin qanına səbəb oldu. İskəndər dedi, məyər hər elmi öyrədən, elmi qurtarandan sonra ölərmi? Qoca dedi,
Bu elm o bir elmlərdən deyil. Heyvanat dilini bir adam başqa bir adama öyrədərsə, dərsi təslim edən kimi canını da təslim eləyər. İndi mənə bir otaq ayır ki, orada bir mən olum, bir də sən. İskəndər əmr verdi. Xüsusi bir otaq ayırdılar. Qoca İskəndərə dərs verməyə başladı. 39 gün tamam oldu. 40-cı günün səhəri qoca İskəndəri evdən bayıra çıxartdı. Götürüb gəldi həmin hovuzun yanına. Çox keçmədi ki, göy üzünü qara bulud aldı. İskəndər başını yuxarı qaldırıb gördü ki, həmin qarğalar yenə də gəldilər. Danışmağa başladılar. Bir az danışdıqdan sonra dağılışıb getdilər. Qoca xəbər aldı. İskəndər, o qarğalar nə danışırdılar? İskəndər dedi. Qarğalar şikayət eləyirdilər. Qoca soruşdu. Kimdən? İskəndər dedi. Bu qarğalar öz ağsaqqalları ilə şikayətə gəlmişdilər. Deyirdilər ki, Xalxal vilayətindənik. Neçə müddətdir ki, orada yuva salıb yaşayırıq. Orada bəl qadında bir pəhləvan vardı. Onun zülmü həddini aşıb, əhalinin naləsi göylərə qalxır. Bütün heyvanlar bəlk pəhləvandan narazıdılar. Sözünü qurtarmışdı ki, qoca canını təslim elədi. İskəndər qocanı böyük bir cəlalla aparıb bastırdı, 40 verdirdi. Bir gün vəziri çağırtdırıb dedi, Vəzir, mən Xalxal vilayətinə gedirəm. Əmir ver qoşun hazır olsun, yol tədarükü görsünlər. Vəzir dedi, baş üstə. Onu deyək ki, həmişə İskəndərin yol tədarükü, qoşun hazırlığı bir aya görülərdi. Bir ay tamam oldu, hazırlıq görüldü. Bunu İskəndərə xəbər verdilər. İskəndər atına minib qoşunun qabağına düşdü. Nağıllarda vaxt tez başa gəldiyi kimi mənzil də tez başa gəlir. Belə deyirlər ki, İskəndər şəhərin 6 ağaclığında olan bir dəyirmana gəlib çıxdı. Qoca dəyirmançı şeypur səsini, at tappıltısını eşidən kimi dəyirmanın onluğuna girdi. İskəndər adam göndərdi ki, gedib görsünlər dəyirmanda kim var. Axtarıb qocanı dəyirmanın onluğundan çıxartdılar. Onu İskəndərin yanına gətirdilər. İskəndər qocadan xəbər aldı. Bəlk necə adamdı? Qoca dedi. Yaxşı adamdı. İskəndər soruşdu. Qoca, dünya aləm ondan şikayət eləyir. Sən deyirsən ki, bəlk yaxşı adamdı. Nə qədər İskəndər qocanı sıxışdırdı, qoca yenə dedi ki, yaxşı adamdı. İskəndər dedi. Qoca, mənə ölkələri gəzən, bütün dünyadan xərac alan İskəndər deyərlər. Qoca bayaqdan qorxurdu. Elə ki, İskəndər adını eşitdi, onun ayağına yıxılıb dedi. Mən səni bəlk pəhləvan bilib qorxurdum. İndi bil, agah ol. Bəlk o qalada olur. Özü də üç patişahdan xərac alır. İskəndər kağız yazıb elçi göndərdi. Elçi gəlib elçi daşının üstündə oturdu. Bəlqə xəbər çatdı ki, elçi gəlib. Bəlq əmr elədi ki, gələn elçini onun yanına buraxsınlar. Elçi Bəlqin yanına gəlib baş əydi. İskəndərin məktubunu ona verib dedi. Böyük İskəndər sizdən 7 ilin xəracını istəyir. Əgər verməsəniz, dava eləyəcək. Bəlk İskəndər adını eşitmişdi, amma üzünü, qüvvətini görməmişdi. Ona görə də elçiyə belə cavab verdi. Get İskəndərə de ki, mən xəraz verən yox, alanam. Necə gəlib, elə də çıxıb getsin. Elçi geri döndü. İskəndərin acığı tutmasın deyə, qorxa-qorxa Bəlqin dediyini ona nağıl elədi. İskəndər qəzəbləndi. Qoşuna əmr verdi ki, hücuma keçsinlər. Bəlk şəhərin qapılarını bağlatdırmışdı. Gördü ki, bunun qabağına qoşun göndərməsə, İskəndər deyəcək ki, bəlk qorxdu. Qoşun qara qarışqa kimi şəhərdən kənara üz qoydu. Hər iki tərəf üç gün vuruşdu. Bir-birinə bata bilmədi. İskəndər vəziri çağırıb dedi. Vəzir, necə bilirsən? Mən bu davada qoşun qırdırmaq istəmirəm. Şəhəri qansız almaq istəyirəm. Vəzir dedi. Məsləhət sizindir, şahım. Vəzir, get mənə 1000 ədəd erkək keçi. 8 qatır yükü parçalı gətir. Vəzir getdi. Axşama bir xeyli qalmış 1000 keçi 8 qatır yükü parçalıb gətirdi. İskəndər qoşuna əmr verdi ki, ertədən hərə bir keçi götürüb parçadan onun buynuzuna bağlasın. Qoşun həmin saat şahın əmrini yerinə yetirdi. Elə ki, hava qaraldı, İskəndər əmr verdi ki, qoşun 1000 keçinin buynuzlarına bağlanmış parçalara od vursunlar. Keçiləri dörd bir tərəfdən düşmənə tərəf qovsunlar. Tapşırıq həmin saat yerinə yetirildi. Çox keçmədi ki, çölü alov bürüdü. Keçilər hürküb şəhərə tərəf qaçmağa üz qoydular. Bəlqin qoşunu gecənin qaranlığında alovu görüb, elə bildilər ki, İskəndərin qoşunudur. Öz səngərlərini qoyub qaçdılar. Qoşun qaçdıqca keçilər irəliyirdi. İskəndərin qoşunu da davası şəhərə girdi. Bəlk bu dəstgahı görürdü. Qorxusundan qaçıb gizləndi ki, İskəndər onu görüb öldürməsin. İskəndər Bəlqin bütün adamlarını qılıncdan keçirtdi. Səhər tezdən taxta çıxıb
işləri öz yoluna salmağa başladı. Cəmaat rahat oldu. Bir neçə gün burada qaldı. Öz sərkərdələrindən birini şəhərə başçı qoyub, ona xeyli qoşun verdi. Atlarını minib şəhərdən çıxanda İskəndər öz vəzirinə dedi, dünyada hər bir dili bilmək 1000 padşahlığa dəyər.